Şəmi və Şöşü Zaqatalada. O vaxtı Zaqatalada doğum evi işlədi. Hə? Həmin o doğum evinə hamı hissə gəlir. Doğum evi biznesinə başlayan xalı oğullarının yeni macerası. Biz web kameralar quraşdırmışıq. Yəni uşağın dədəsi evdə oturaraq canlı yayımda öz uşağının doğumuna baxa bilər. Bozbaş Pictures. Kimin alacaq mənim uşağım var? Qoy təsir. Mənə saxlar, sən mənə salmaz. Cümə günü. Mama, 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 mən qorxuram, ölümdən qorxuram. Saat 21:30-da. Ata, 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 ata. ATV-də. Verilişin sponsorları: Ruski Vkus, Karella boyaları, Əla tumları.